Salam, hər birinizi xoş gördük. Bundan öncəki videomda dərsimizdə olan 2-ci sinifin ümumiləşdirici tapşırıqlar bölməsinin izahını vermişdim. İndi isə vaxt itirmədən 2-ci sinif riyaziyyatımızın 2-ci hissə iş dəftərində olan tapşırıqlar işləyəcəyik. Birinci tapşırıqda bizə deyir ki, şəkillərə uyğun olaraq vurma və bölmə əməlinə aid misallar yaz. Bizim bu ümumiləşdirici tapşırıqlarımız vurma və bölmənin əlaqəsinə aid olan tapşırıqlar bölməsidir. Ona görə də hər misal gördüyünüz kimi burada yerin verib ki, 2 vurma və 2 bölmə ilə ifadə edəcəyik. Baxırıq A variantında olan tapşırığımıza. Burada hər 3 dənə sətir var və hər sətirdə də 4 dənə qoz var. Ona görə də biz birinci 3-ü 4-ə vurub 12 alırıq. Daha sonra vuruqların yerini dəyişib 4-ü 3-ə vurub 12 alırıq. Bölməsində isə 12-ni bölürük əvvəlcə 3-ə, 4 alırıq. Sonra isə 12-ni bölürük 4-ə, 3 alırıq. Növbəti B variantında isə 3, 5 dənə sətirdir. Hər sətirdə 2 dənə badam ləpəsi var. Ona görə də biz birinci 5-i vurmalıyıq 2-yə, almalıyıq 10-u. Sonra isə yerlərini dəyişdirib 2-ni 5-ə vuraraq 10 alırıq. Daha sonra yenə yerlərini dəyişdiririk 10-u 5-ə bölüb 2 alırıq. Sonra isə 10-u 2-yə bölüb 5 alırıq. Və davam edirik C variantında. Burada 2, 4, 6 dənə sətirdir və hər sətirdə 4 dənə fındıq var. Ona görə də 6-nı 4-ə vurub 24 alırıq. Sonra vuruqların yerini dəyişib, yəni 4-ü 6-ya vurub 24 alırıq. Sonra 24-ü əvvəlcə 6-ya bölüb 4. Sonra 24-ü 4-ə bölüb 6 alırıq. Sanki 3 dənə ədəd üzərində 2 vurma və 2 bölmə əməli işləyirik. Eyni ilə toplamada bu formada işləmişdik. İndi isə ikinci tapşırığa baxırıq. Hesabla və müqayisə elə. Deməli, misalları əvvəlcə hesablayıb yazacaq altında, sonra müqayisə eləyəcəyik. 6-nı 4-ə vurduğum zaman burada 24 yazıram. 4-ü 7-yə vurduğum zaman 28 və təbii ki, müqayisə işarəmiz bu formada olacaq. 3-ü 5-ə vururam, bura 15 yazıram. Daha sonra 22-dən 10 çıxanda yerdə qaldı 12. 12-nin də üzərinə 3 gələndə cavab olur 15 və bu iki cavab bir-birinə bərabər olur. Sonra 4-ü 6-ya vururam, bura 24 yazıram. Daha sonra isə birinci təbii ki, mötərizə işlənməlidir. Mötərizə varsa mütləq olmalıdır. Mötərizəm 20-dir. 40-dan da 20 çıxanda burada 20 yazıram və 24 20-dən böyükdür deyə müqayisə işarəmi bu formada qoyuram. Növbəti misalımızda 15-dən 15 çıxanda təbii ki 0 qalır. 25-dən də 0 çıxdığımız zaman elə ədədin özü qalır. 0-la istənilən ədəd toplayıb və çıxdığımız zaman ədədin özü alınır. 35 ilə 5-ə böləndə cavab 7-dir və 25 təbii ki 7-dən böyükdür. Daha sonra bizə deyir ki, boş dairələrə toplama, çıxma, vurma, bölmə əməllərindən işarələrindən uyğun olanını yaz. 5-i 5-ə hər halda vursa 25 alınır. 5-i 5-ə burada bölmə yazaq, bölsə 1 alınır. 6-nı 2-yə vursa yox, toplasa yox, 6-dan 2-ni çıxsa. Çıxmamız biraz yaxşı olmadı, bana gəl düzəldək. 6-dan 2-ni çıxsa, çıxsa uzun oldu, 4 olar. 35-i isə 5-ə bölsə 7 alınır. 15-i 3-ə bölsə 5 olar. 2-ni 9-a vursa 18 olar. 24-dən 4-ü çıxsa 20 olar. 8-in üstünə 3 gəlsə 11 olar. Sonra keçirik 4-cü tapşırığımıza. Burada isə bizə deyir ki, nümunəyə əsasən boş xanlara uyğun ədədləri yaz. Nümunədə görürsünüz ki, uşaqlar aşağıdan vurma ilə başlayıb, yuxarıda isə ən böyük ədədi alıb. Burada bizdə yuxarıdan da başlaya bilərdik, amma biz məcburuq aşağıdan başlayaq ki, yuxarıdakı ədədi tapa bilək. A variantını deyirəm. Əvvəlcə 2-ni 3-ə vururam, bura 6 yazıram. Sonra 3-ü 1-ə vururam, bura 3 yazıram. Daha sonra 6-dan 3-ü bir-birinə vuranda bura yazıram 18. Növbəti misalda isə yuxarıdan aşağıya doğru gələcək. Deməli, yuxarıda 40 alınır və bu 40-ı almaq üçün mən onu neçəyə vurmalıyam ki, mənim cavabım 40 olsun? Təbii ki, burada 4 olmalıdır. Daha sonra 2-ni mən neçəyə vurmalıyam ki, 10 olsun? Mən bura 5 yazıram ki, cavabım ona bərabər olsun. Sonra 2-ni neçəyə vursam 4 olar və yaxud da 4-ü 2-yə bölərəm, burada da 2 alaram. Vurma və yaxud da bölmə fərqi yoxdur. Sizə hansı rahatsa o sonunda tapa bilərsiniz cavabı. Növbəti misalda isə qarışıqdır, ona görə aşağıdan başlayıram. 2-ni 1-ə vuranda elə 2 eləyir. Sonra 2-ni mən neçəyə vursam 6 eləyər və yaxud da 6-nı 2-yə bölərəm, elə bura 3 yazaram. Sonra isə bu ikisi.
6-nı da 2-yə vuraram, yuxarıda 12 yazaram. Keçərəm növbəti səhifəmə. Burada mənə deyir ki, cədvəli tamamla, vurma cədvəlidir. Təbii ki, sətirlər sütunlara vurulacaq. Əvvəlcə 3-ü 2-yə vuraram, 6. 6-mız niyə belə səliqəsiz çıxdı? 3-ü 2-yə vuraram, 6. 3-ü 3-ə vuraram, 9. 3-ü 4-ə vuraram, 12. Sonra 4-ü götürürəm. 4-ü 2-yə vuraram, 8. 4-ü 3-ə vuraram, 12. 4-ü 4-ə vuraram, 16. 5-i 2-yə vuraram, 10. 5-i 3-ə vuraram, 15 və 5-i 4-ə vuraram, 20. Növbəti misalda vurma cədvəlini özümüz tapmalıyıq. Deməli, 5-ni 2-yə vurub ki, 2 alıb. Təbii, onu 5-ə bölərəm, bura 2 yazıram. Davamı gedirik. 2-ni 5-ə vurdu, 10 aldı. Sonra 2-ni 6-ya vurur, 10, 2 alır təbii ki. 2-ni də 7-yə vurur, 10, 4 alır. Daha sonra burada bir dənə bizə ipucu verib, 7-dir və 21. Deməli, 21-i 7-yə bölsək cavabı 3 alırıq. Ona görə də bura 3 yazırıq. Sonra davam edirik. 3-ü 5-ə vursam 5, 3-ü 6-ya vursam 18, 3-ü də 7, 21, artıq özləri onu yazıblar. Sonuncu isə sətir sütuna vurulur eyni qayda ilə. 4-ü 5-ə vururam 20, 4-ü 6-ya vururam 24, sonda 4-ü 7-yə vururam 28 yazıram. Keçirəm növbətiyə. 3-ü mən neçəyə vurmuşam ki, burada isə sətirlər var, sütunlar yoxdur. Deməli, 15-i 3-ə bölürəm, buraya yazıram 5. Sonra 3-ü 5-ə vurub ki, 15 alıb. Sonra digərinə baxıram. 24-ü 4-ə bölürəm, yazıram bura 6. Deməli, burada 6-dan gedir söhbət. Sonra da davam edirəm. 3-ü 6-ya vururam, olur neçə? 18. Sonra baxıram, burada 35 var və 35-i isə buradan 5-ə bölərək buradakı 7-ni tapıram. Deməli, burada da 7-yə vurmalıyım. 3-də 7-yə vururam, buraya yazıram 21. Davam edirəm. 4-ü 5-ə vururam, buraya 20 yazıram. 4-ü 6, 24-dür, o zaten var orada. 4-ü 7-yə vururam, 28 alıram. Sonra 5-ə vurmadı. 5-i 5-ə vuranda 25 burada. 5-i 6-ya vuranda 30. 5-də 7-yə vuranda 35, onsuz da burada var. Keçirəm növbətiyə. Burada maraqlıdır. Deməli, 6-dır, 7 olar hər halda, amma yenə də biz özümüzü yoxlamaq üçün baxaq görək nədir. 8-i 0-a vurubsa, əgər 0 alınıbsa, deməli, mütləq şəkildə burada birinci 0-dır ki, cavab 0 alınıb. Təbii ki, altında 0-a bulsam 0 olacaq. Burada əgər 7-ni görürsünüzsə, deməli, burada söhbət 7-dən gedib. 0-da 7-yə vuranda, 7-də 0, yenə cavab 0 alınır. Növbətiyə baxıram. 1-i 6-ya vuranda təbii ki, 6 olacaq. 1-i 7-yə vurub özü 7 yazıb və biz də 1-i 8-ə vurub bu hissəyə 8 yazmalıyıq. Növbəti isə baxıram ki, uşaqlar, burada bir dənə 14 var və mən 14-ü 7-yə böldüyüm zaman burada 2 yazıram. Çünki 14-ü 7-yə bölündə 2 alınır. Deməli, bunların hamısını 2-yə vurmaq lazımdır. 2-ni 6-ya vuracağım, 12 yazacağım. 2-ni 7-yə vuranda 14 özləri yazıblar. Mən sonda 2-ni 8-ə vuracağım və bu boşlamaya 16 yazacağım. Bax belə. Keçək 6-cı məsələmizə. Hər uşaq futbol köynəyinin üzərində yazılmış ədədlə bağlı fikir söylədi. Uşaqların köynəklərini tap və adları ilə birləşdir. Baxırıq Samirin fikrinə. Samir deyir ki, mənim nömrəmi bilmək üçün 16-nı 4-ə bölmək lazımdır. Deməli, 16 böl 4 bərabərdir neçə? 4. Deməli, Samirin köynəyinin nömrəsi 4-dür. Gəlin bunu 4-lə birləşdirək. Elxan nə deyir? Elxan deyir ki, mənim nömrəm 24 ədədindən 3 dəfə kiçikdir. Mən də nə edirəm? 24-ü bölürəm 3-ə və alıram neçə? 8. Deməli, Elxan da köynəyin nömrəsi 8 imiş. Sonuncu Anardır. Anar deyir ki, mənim nömrəm 4 ədədindən 7 dəfə böyükdür. Ona görə də mən 4-ü 7-yə vururam və alıram neçə? 28. Deməli, Anarın köynəyi də 28 imiş. O 30 nömrəli köynək bunların heç birinin deyilmiş. Keçirik 7-ci məsələmizə. Bax, 7-ci məsələdə bizə nə deyir? Bir bitonda 14 litr, digərində isə 13 litr süd var. Bitonlarda olan südü tutumu 3 litr olan neçə balına boşaltmaq olar? Gəlin əvvəlcə biz 14-ü 3-ə bölək. Görək 14-ün içində 3 2 dəfə düşür. 14-ün içində 3 ən çox, yəni 14-ə yaxın, ən çox 4 dəfə düşür. 4 dəfə 3, 12 eləyəndə burada mənim qalığım 2 qalır. Sonra isə 13-ü böləcəm. Gəlin görək 13-ün içində 3 neçə dəfə düşür.
Burada da uşağa yenə 4 dəfə düşəcək, amma burada qalıq 1 olacaq. Deməli, hər iki bitonu 3 litr ilə boşaltsaq, biz 4 balon lazım olacaq bizə. Hər ikisinə aiddir bu. Ona görə cavab yerinə 4 balon yazacağıq. Keçir 8-ci məsələyə. Lalənin anası mağazadan 5 dənə ağ və 2 dənə qırmızı dəsmal aldı. O satıcıya nə qədər pul ödəməlidir? 5 dənə ağ dəsmal alıbsa və bir ağ dəsmalın qiyməti 2 manatdırsa, mən 5 dəsmala nə qədər verdiyini tapmaq üçün 5-i 2-yə vuracam. Ağ dəsmallara 10 manat verib. Sonra isə qırmızı dəsmalın bir dənəsi 3 manatdır və 2 dənə də qırmızı dəsmal alıb. Ona görə də mən də 2-ni vuracam 3-ə və tapacam ki 6 manat. Sonra bizə deyir ki, satıcı nə qədər pul qaytarmalıdır? Ağ dəsmalla 10 dəsmala verdiyi pulu, qırmızı dəsmala verdiyi pulu toplayacam. 10 üzərinə 6 gələcəm, olacaq 16 manat. Deməli, Lalənin anası satıcıya neçə manat pul verib? 16 manat pul verib. Bu qədər uşaqlar. Ümid edirəm, izahlarım sizin üçün yararlı oldu. Növbəti videolarımızda görüşərik. Hələlik.